köp 29 tədbirinin və ümumilikdə Bakı şəhəri başda olmaqla ölkənin Fasiləsiz və dayanıqlı elektrik təchizatının təmin edilməsi üçün Azernərcə açıq səhmdar cəmiyyəti gücləndirilmiş iş rejiminə keçir. COP29 ilə bağlı dövlət səviyyəsində yaradılan təşkilat komitəsinin üzvü olan Azernərcə açıq səhmdar cəmiyyəti üzərinə düşən bütün öhdəlikləri yerinə yetirir. Belə ki, müvafiq dövlət qurumları ilə birgə enerji obyektlərinin fiziki və kibertəhlükəsizliyinin təmin edilməsindən tutmuş, enerji obyektlərində investisiya və texniki xidmətlə əlaqədar baş verir biləcək qəza açıqlamalarının qarşısını alınmasına qədər bütün qabaqlayıcı tədbirlər görülüb. Bunun üçün paytaxt və ətraf ərazilərdə yerləşən 37 qovuşaq yarımstansiyası, 129 ötürmə xətti və 6 elektrik stansiyası tam təftiş olunub. İstehsal prosesində əlavə ehtiyat güc saxlanılması üçün resurslar müəyyən edilib. Bundan başqa, yeni gətirilən elektrik avtobuslarının enerji ilə təmin edilməsi üçün 110 kilovoltluq zıq yarımstansiyası tam yenidən qurulub və genişləndirilərək gücləndirilib. Eyni zamanda COP29 tədbiri ilə əlaqədar hava limanı, zıq şossesi və 8 Noyabr prospekti ilə kəsiş eləcə də hava limanı yolu kənarı ilə gedən 5.5 kilometr məsafədə 110 kilovoltluq iki dövrəli yüksək gərginlikli hava xətləri sökülərək yeraltı kabel xətləri ilə əvəz edilib. Tədbirlə əlaqədar xüsusi təyinatlı briqada və səyyar diaqnostika laboratoriya avtomobilləri daim iş başında olacaq. Eyni zamanda avtomobil və xüsusi təyinatlı dronlar üzərində quraşdırılmış yüksək dəqiqlikli kameralar və Teplovizorlarla yarm stansiya və xətlərdə qızma nöqtələrinin müəyyən edilməsi və beləliklə adi gözlə görünməsi mümkün olmayan qəza risklərinin müəyyənləşdirilməsi təmin ediləcək. Beləliklə 24 saat fasiləsiz növbətçilik prinsipi ilə fəaliyyət göstərən Azerenerji ən müasir innovativ yeniliklər tətbiq etməklə istər enerjinin istehsalı, istər ötürülməsi, istərsə də idarə olunması sahəsində bütün gücünü səfərbar edib.